Agentlik tərəfindən sosial əhəmiyyətli digər bir layihə həyata keçirilir ki, bu da tələbələrin akselerasiya proqramı, əlilliyi olan gənclərin sosial-iqtisadi fəallığının təmin edilməsinə bağlı layihədir ki, bu da Dost Agentliyi və Dövlət Məşğulluq Agentliyi ilə birlikdə əməkdaşlıq çərçivəsində həyata keçirilir. Burada da əlilliyi olan gənclərin potensialının üzə çıxarılması, onların şəxsi bacarıqlarının inkişaf etdirilməsi və onların gələcəkdə məşğulluq imkanlarının genişləndirilməsi hədəflənir. Qeyd etmək istəyirəm ki, artıq bu layihə çərçivəsində ali təhsil müəssisəsində təhsil almış və ya almaqda olan, eyni zamanda orta ixtisas təhsil müəssisələrində təhsil almış və oradan məzun olmuş əlilliyi olan gənclər arasında bu layihənin haqqında məlumatlandırma həyata keçirilir və onlar qeyd etdiyim kimi şəxsi bacarıqlarının inkişafı istiqamətində müxtəlif təlimlərə cəlb olunurlar. Artıq 6 ildir ki, Dost Agentliyi tərəfindən Könüllü Dost layihəsi həyata keçirilir və onun bir sıra alt layihələri var ki, orada da 14 yaşdan yuxarı gənclər müxtəlif istiqamətlərdə könüllü fəaliyyətlərinə cəlb olunurlar. Qeyd etmək istəyirəm ki, bu dövr ərzində 180 minə yaxın gənc könüllü fəaliyyətinə cəlb olunmaq üçün Dost Agentliyinə müraciət etmiş. Onlardan xeyli sayda gənc, 7 mindən çox gənc könüllü fəaliyyətinə cəlb olunub